uşaqlıqdan bura gəlib gedirəm və xoşbəxtlikdən özüm də artıq burada çıxış etməyə imkan tapmışam. Yenə də hər kəsə məsləhət görərdim ki, bu cür bir yerləri ziyarət etsin, yeni bir musiqiyə qulaq assın, yeni bir incəsənətlə tanış olsun. Hər hansı bir balaca belə deyək, əsas bizim proqramdan kənar olan hansı bir maraqlı elektron musiqi ya eksperimental musiqi ya hansı bir fərqli bir performans olan kimi biz məhz kilsə barəsində fikirləşirdik və imkan olanda təbii ki, kilsənin rəhbərliyi ilə danışırdıq ki, biz o tədbiri orada keçirək. Bilirsiniz, 1870-ci illərdə, 19-cu əsrin demək olar ki, ortasında Bakıda Luteran icması təsis olundu və təsis olan kimi təbii ki, onlar məktub yazdılar Çar Rusiyanın Daxili İşlər Nazirliyinə ki, icazə alınsın ki, onlar özləri üçün bir kilsə tiksinlər. Təəssüf ki, ancaq 17 ildən sonra 1896-cı ildə bu icazə Çar Rusiya tərəfindən verildi və icma başladı memarı axtarmaq bu layihə üçün. Layihəni tapşırdılar gənc memara Adolf Eichlerə, onun atası icma üzvü idi. Alman memarı idi, çox istedadlı, gənc, onun özü də çox gözəl təhsili var idi. Bilirsiniz, Bakı o dövrdə Çar Rusiyanın ən böyük mərkəzlərindən biri idi, ən əsas şəhərlərdən biri idi, sənaye mərkəzi idi və təbii ki, Adolf Eichler fikirləşdi ki, orta əsrlərinə bənzər roman gotik memarlığı, sadə memarlığı şəhərə yaraşmaz. Və həqiqətən bütün öz ustalığını, bütün öz ürəyini demək olar ki, bu gözəl layihəyə sərf elətdi və həqiqətən çox bir gözəl layihə alındı. 1917-ci ildə Çar Rusiyasında hərbi çevriliş baş verdi və yeni kommunistlər hakimiyyəti belə bir qərara gəldi ki, bütün sakral binalar ümumiyyətcə böyük bir Çar Rusiyada, o cümlədən də Azərbaycanda, Cənubi Qafqazda mütləq sökülməlidir. Ancaq 1934-cü ildə Azərbaycan Kommunist Partiyasının birinci katibi Sergey Mironoviç Kirov qətlə yetirildi və o dövrdə Sovet hakimiyyətində belə bir praktika var idi ki, məsələn, qətlə yetirilən rəhbərə mütləq abidə qoyulmalıdır. O dövrünün məşhur heykəltaraşına müraciət olundu, Pinxos Sapsaya və ona sifariş verildi ki, belə bir gözəl, hansısa bir böyük abidə mütləq qoyulmalıdır və həyata keçirilməlidir. Qərar qəbul olundu ki, abidənin hündürlüyü mütləq 9-10 metrə olmalıdır. Amma Pinxos Sapsay başladı bu sifariş üçün yer axtarmağa. Ona görə o dövrdə Bakıda belə bir hündür binalar, hündürlüyü məsələn 9-10 metrə olan tavanı ilə yox idi. Amma o dövrdə heykəltaraşlıq üçün, bilirsiniz, bu məkan çox gözəl idi və faktiki Pinxos Sapsay buna da malik oldu. Xoşbəxtlikdən 80-ci illərdə Sovet hakimiyyəti binaya diqqəti cəlb etdi və burada kinoteatr açmaq istəyirdilər və hətta mən o layihəni sonra arxivlərdə tapdım və o dövrün Sovet memarları, bilirsiniz, ustalıqla mən sizə deyim ki, kilsə layihəsini, sakral layihəsini kinoteatra çevrilmişdilər və bu da bir maraqlı idi. Mən indiki memar kimi mənim qabağımda belə bir məqsəd qoysaydılar, bəlkə də mən bunu bacarmazdım. Amma xoşbəxtlikdən bu layihə həyata keçirilmədi və 90-cı illərdə bizim Mədəniyyət Nazirliyinin nəzdində olan xüsusi layihə bürosu belə bir tapşırıq aldı ki, binanın bərpasını həyata keçirilsin.
Layihə tapşırılmışdı o dövrün aparıcı, belə deyək, professional, çox bilikli memarı Avrora Əbdüləziz qızı Salamovaya və onun rəhbərliyi altında çox böyük ustalıqla bu işlər keçirildi. Bizim ilk tanışdığımız 2018-ci ildə baş verib. 2018-ci ilin mayında Avropanın böyük bir elektron musiqi festivalı var, Unsound. Polşada keçirilir və onlarla ölkədən ora ziyarətçi gəlir. Biz onda ilk dəfə belə bir təklif aldıq ki, rəqs olunması olmayan tədbirlər, hansı ki ifalər, hansı ki məsələn eksperimental elektron musiqi ya lazer işığı ilə məşğul olan bir musiqiçilər var. Onların bir neçə dənə işi vardı, hansı göstəriləsi idi və onları salaq məhz həmin bu Alman kilsəsinə. Təklif bizdən gəlməmişdi. Alman səfirindən gəlmişdi. Biz kifayət qədər narahat idik. Kilsədir, indi bəlkə bizə yox dedilər və s. Ona görə biz getdik, keşişlə görüşdük və onlar razılıq verdilər. Dedilər ki, problem yoxdur. Əksinə onlar çox sevindilər ki, kütləvi sayda cavanlar gələcək kilsəyə. Və onlar üçün maraqlıdır və onlar dedilər ki, Avropada belə bir praktika çox yayılıb. Bizim ilk tədbirimiz deməli əsli Livandan olan, amma Almaniyada uzun illərdir yaşayan və fəaliyyətdə olan elektron musiqiçi Rabi Biyani onun çıxışı idi. O belə sırf belə eksperimental musiqi idi. Və sonra Avstraliyadan gəlmiş belə bir audio-vizual belə deyim artist Robin Fox idi. Onun çox belə maraqlı çıxışı baş tutdu orada lazer hansı bir xüsusi bir effektlər qurur və həmin effektlər eyni zamanda musiqi yaradır. Digər tərəfdən sintezator müvafiq siqnal göndərir. Və biz özümüz də belə çox maraqlıdır belə bir şou izləməyə. Ondan sonra artıq biz bu kilsəni belə bir daimi məkan kimi qəbul etməyə başladıq. 2000-ci illərin əvvəlində Alman səfirliyin dəstəyi ilə Alman böyük neft-qaz şirkətinin Wintershall şirkətinin vəsaiti hesabına bu bina çox gözəl təmir olundu və indiyə kimi kamera və orqan musiqisi zalıdır və bizim Dövlət Filarmoniyanın nəzdində belə bir gözəl konsert zalı kimi istifadə olunur. Musiqidən başqa tədbirlərin də təşkilatı ilə məşğuluq. Əlbəttə ki, bunun birinci səbəbi odur ki, ən böyük marağı olan biz özümüzük və yenə də yanımızda, ətrafımızda bu incəsənətə marağı olan insanlarla birlikdə onu edirik. Amma belə deyək, daha kommersiya fikirləri olan və daha hansısa bir konservativ hansı biznesdən olan insanlar yanımızda olsa, bu daha da yaxşı inkişaf edər, daha da böyük bir səhnələrə çevrilə bilər. Cavanlı insanlar üçün məncə bu çox maraqlıdır. Çünki mən məsələn özüm 20-25 yaş olanda ümumiyyətlə heç təsəvvürüm yox idi ki, belə bir unikal eksperimentlər mövcud ola bilər. Heç belə deyək də, ümumiyyətlə elektron musiqinin yarısını da bilmirdim. Bəlkə də işte onda birini. Ona görə hansısa bir cəhətdən mən biraz həm də onlara paxıllığım var, ora gələn cavanlara. Amma gələcəkdə yəqin ki, bu pandemiya bitəndən sonra, yəqin ki, bir ildən sonra bəlkə də ondan tez, bəlkə ondan gec biz bilmirik. Yenə də bu məkana qayıda bilərik, hansısa bir unikal layihələrdən.